öz qeyri-adi bacarıqları ilə erməni ordusunun onlarla canlı qüvvəsini və texnikasını məhv edən Pəncəli Teymurovun şəhid olmasından bir il ötür. Ermənilərin başına böyük məbləğdə pul qoyduğu aprel şəhidinin anım mərasimi doğulduğu Astara rayonunda keçirilib. Gizir Pəncəli Teymurovun adı erməniləri hər zaman lərzəyə salıb. Düşmən əsgərləri bu adı eşidəndə hətta yuxuları hər şeyə çəkilib. 1981-ci il Astaranın Əzərud kəndində dünyaya göz açan Pəncəli Teymurov hələ uşaq yaşlarında 1990-cı il yanvar və 1992-ci il Xocalı hadisələrini efir vasitəsilə izləyərkən hərbçi olub mənfur düşməndən bu qisası alacağına söz verir. Ermənilərin Azərbaycana qarşı əsassız torpaq ideyaları başlayanda Pəncəlinin cəmi 9 yaşı var idi, ilk sarsıntını onda keçirdi, bizimlə bir idi. Televiziyayla baxırıq, Cengiz Mustafayevin çəkdiyi o fragmentlər vardı, o donmuş uşaqları görəndə dedi, əmin, mən müəllim olmayacağım, mən hərbiçi olacağım, mən ermənilərlə mübarizə aparacağım, o uşaqların qisası mən alacağım. İllər keçir, Pəncəli Asxanakəran kənd tam orta məktəbini bitirdikdən sonra 1999-cu ildə hərbi xidmətə yola düşür və könüllü olaraq ən saylı xüsusi təyinatlı qüvvələrin kəşfiyyat qrupuna yazılaraq Bakıda gizir məktəbini bitirir. Daha sonra Türkiyənin xüsusi kəşfiyyat məktəblərində yüksək səviyyədə təlim keçir. Vətənə canı və qanı ilə bağlı olan Pəncəli Teymurovun öz toyunda özünə arzuladığı isə hamını şoka salır. Həmişə özümə arzu eləmişəm ki, vətənim üçün şəhid olub, Azərbaycan Respublikasının üç rəngli ay ulduzlu bayrağı ilə bükülüb tabutun dəfn olmağa getsin. O təkcə vətəni üçün deyil, ailəsi üçün də dəyərli övlad olub. Özündən balaca qardaşı ilə bircə hərbi xidmət edir, daha sonra onun ali təhsil almasına kömək edir. Beş qardaşdan ən yaxınım mən ona olmuşum, bir ilə altı ay, ondan bir yerdə olmuşam. Nailiyyətləri çoxdur. Vətənə xidmətə görə 3-cü dərəcəli medal alıb. Sonra qüsursuz xidmətə görə 95 illik medalı alıb. Sonra qüsursuz xidmətə görə 2-ci dərəcəli medalı alıb. 2015-ci ildə kəşfiyyat qrupu ilə Kəlbəcərə keçən Pəncəli 20 erməni əskərinin olduğu maşını partladaraq onların hamısını məhv edir. Ermənilərə gözdağı olan Pəncəlinin başına 1 milyard dram qoyulsa da, heç kəs onun nə ölüsünü, nə də dirisini əldə edə bilmir. Ötən il aprel hadisələrinin ilk günü Pəncəli öz döyüş yoldaşları ilə erməni təxribatının qarşısını almağa yola düşür. Düşmənə qan utduran Pəncəli ermənilərin bir neçə canlı qüvvəsini və texnikasını məhv edir. Mühasirəyə düşən Pəncəli Teymurov əsir düşməmək üçün son damla qanına dək döyüşür. Komandiri ilə şəhid olan Pəncəlinin nəşi bir neçə gün erməni tərəfində qalsa da, aprelin 10-da onun cansız bədəni alınaraq doğulduğu kəndə gətirilir. Pəncəli Teymurov anadan qəhrəman kimi doğulmuşdu. Onun uşaqlıq illəri, onun o vətəninə, xalqına çox bağlı bir insan idi. Yeganə şəxslərdəndir ki, həqiqətən də sağlığında öz qisasını almışdı. Bugün Pəncəlinin məzarı kənd sakinlərinin and yerinə çevrilib. Ölümündən bir il keçməsinə baxmayaraq, böyükdən kiçiyə hamı onun məzarını ziyarət edir, ruhuna dualar oxuyur. Məhəmməd Rzayev, Elşən Əhmədov, Astara.